Sosyal şəbəkələrdə Masallıda 13 yaşlı qızın ərə verilməsi ilə bağlı iddialar yayılıb. Unikal xəbər verir ki, sözü gedən qızın 15 yaşı var və onu 28 yaşlı oğlanla nişanlayıblar. Qızın anası bildirib ki, tərəflər arasında razılıq olub. Nişan və toy üçün qızın 18 yaşının tamam olmasını gözləyəcəklər. 2 gün bundan qabaq olub, cəlif gətirib qoyublar, gidiblər, amma 18 yaş tamam olsun, ona köçəcək. 15 yaş tamamdır, 16 yaşın içindədir. O əlavə edib ki, oğlanın adını bilmir. Bunu bilmirəm mən. Mən 2 gün qoyuları tanıyorum, deyə belə. Məsələdən xəbər tutan Masallı rayon icra hakimiyyətinin və rayon polis şöbəsində məşqdaşları araşdırmaya başlayıb. Hadisəni eşidən kimi rayon icra hakimiyyətinə rəsmi məktub göndərdi, rayon polis şöbəsinə rəsmi məktub göndərdi və onları xəbərdar etdi ki, belə bir fakt aşkarlanıb. Rayon icra hakimiyyətinin nümayəndələri və rayon polis şöbəsinin nümayəndələri birlikdə hər iki valideynin evində olduq. Yəni, qıza oğlan tərəfindən gələn bütün əşyaları geri qaytarmışdı. Heç bir toy mərasimi keçirilməyib.